kateqoriyadan olan cinayətlərin açılması prosesi mürəkkəb olduğundan yaşayış məntəqələrində kameralaşma işinə xüsusilə və diqqətlə yanaşılır. Daxili İşlər Nazirliyi tərəfindən dövlət maliyyəsi ilə quraşdırılan təhlükəsizlik kameraları ilə yanaşı vətəndaşlar da özlərinə məxsus evlərin, mənzillərin, blokların, obyektlərin girişlərində kameralaşma işinə diqqətlə yanaşmaları tövsiyə olunur. Oğurluq hallarına qarşı mübarizədə əsas metodlardan olan təhlükəsizlik kameralarının arxiv görüntüləri, cinayətlərin açılması, sübutların toplanılması, şübhəli şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunmasında əsas amildir. Bütün bunları nəzərə alaraq vətəndaşlar bilməlidir ki, kameranın olması həmin ərazidə olan obyektin talanması cəhdində çəkindirici bir haldır, bir maneədir.